Salam əzizən vətənlər, bu təriflənən Almaniyadır, Kulinbax şəhəridir. Bu da həmən Kulinbax şəhərinin dəmir yol dayanacaqdır, dəmir yol vağzalıdır. Üçüncü platformadır. Buranın təmizlik vəziyyətinə baxın. Siqetin kötüklərini töküblər, bu qədər yerə zibildir bütün. Burada da zibil qutusu var, görürsünüz. Bunu yəni bura yerə yox. Bura zibil qutusunu atmaq olar. Bu da oturacaqdır. Adam özgənir burada oturmağa, baxın. Bir platform manqıraqları da həmçinin. Eyni vəziyyətdədir. Bax. Bu pivəni içib atıblar bura. Bu qabın üstündə də geri qaytarılması üçün qalaqraması var. Bunu demək 25 sentə hələ geri də qaytarırlar. Ona baxmayaraq hər tərəfi zibilliklər. Bunu da indi başqa almanlar yığışdırıb aparıb o alkaşlar, bomuşlar satır.